Ermənistanın Azərbaycanla sərhəd kəndlərində ciddi sosial problemlər var. Məsələn, Gəqaqunuk vilayətinin Şorza kəndinin sakinləri gündəlik həyatlarına davam edirlər. Heyvanlarını otarırlar, ailələri ilə yaşayırlar. Amma sosial vəziyyətləri yaxşı deyil. İçməli və suvarma sularının olduğu hovuzlar, mənbələr Azərbaycan qoşunlarının nəzarətindədir. Gəqaqunuk bölgəsində azərbaycanlıların mövqeləri kəndlərə çox yaxındır. Həmin kəndlərdə isə su ümumiyyətlə yoxdur. Digər tərəfdən kənd sakinləri tez-tez Azərbaycan hərbçiləri ilə qarşılaşırlar. Hələ danışa bilmədiyim faktlar var. Bu məsələlər necə həll olunacaq? Missiyas xəbər verir ki, bu sözləri erməni hüquq müdafiəçisi Armen Tatoyan keçirdiyi mətbuat konfransında deyib. O bildirib ki, Zəngəzur vilayətinin Gorus şəhərinin Nerkin kəndinin bütün otlaq sahələri Azərbaycanın nəzarətindədir. Stat: Kənd sakinləri azərbaycanlılardan asılı vəziyyətə düşüb. Onlar belə bir şəraitdə əkinçiliklə məşğul ola bilmirlər. Digər problem Davidbek kəndi ilə bağlıdır. Həmin kəndin məzarlığı Azərbaycan ordusunun mövqələrinə çox yaxındır. Onların mövqələri hündürlükdə yerləşir. Statın sonu. Armen Tatoyan demilitarizasiya zonasının yaradılması üçün danışıqlara başlamağın vacibliyini vurğulayır. Stat: Biz düşünürük ki, sərhəd bölgəsində təhlükəsizlik zonası yaradılmalıdır. Həmçinin kəndlərimizin qonşuluğundan izmalarımızı birləşdirən yollardan Azərbaycan bayraqları, hərbçilər, müxtəlif texnikalar, kameralar yığışdırılmalıdır. Bu addımları atmadan hüquqlarımızın bərpası mümkün deyil. Statın sonu. Hüquq müdafiəçisi sərhəd bölgəsindəki kritik vəziyyəti xəritələr vasitəsilə izah edir.